Şuşada Heydər Əliyev və 8 noyabr küçələrinin kəsişməsində lövhələrin açılışı olub. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri tədbirdə iştirak ediblər. Dövlətimizin başçısına və birinci xanıma küçələrdə görüləcək işlər barədə məlumat verildi. Bildirildi ki, Heydər Əliyev küçəsinin uzunluğu 1751 metr, eni isə yol yatağına uyğun olaraq 10-14 metr aralığında dəyişir. 8 noyabr küçəsinin uzunluğu 2912 metr, eni 10 metrdir. Bu küçələrdə müasir səviyyədə yenidən qurulacaq bütün zəruri infrastruktur yaradılacaq.